Herkes salamlayıram, kanalıma hoş gelmişsiniz. Bugün çok tadlı, lezzetli, içerisi qozla doldurulmuş ağ gilas mürəbbəsinin hazırlanmasını sizlerle paylaşacağım. Bunun için evvelceden saplaklarından temizlenmiş, yuyulmuş ağ gilasların çerdeklerini çıxarırıq. Çerdeyi çıxarmaq için saplak bitişen yerinden değil, diğer tarafından bu cür aletle çerdeğinden təmizləyirik. Bir balacanı aşağıya doğru basdıqda baxın çerdeği tamamıyla çıxır. Mürəbbə üçün nisbətən böyük və tam yetişmiş ağ gilaslar seçilməlidir. Əgər bu cür alet yoxunuzdursa, siz bunu baş sancağı yava deyirik. Həmin sancaq vasitəsilə də istifadə edərək gilasın çərdəyini təmizləyə bilərsiniz. Əsas olan odur ki, gilası çərdəklərindən təmizləyək. Bugün mən 1 kilogram ağ gilasın mürəbbəsini hazırlayacağım. Bunun üçün də demək 1 kilogram 300 qrama qədər ağ gilası idi. Çərdəyindən və saplağından təmizləndikdən sonra cəmi 1 kilogram ağ gilas qaldı. Baxın bu şəkildə qəşəng hər iki tərəfindən dəlik açıldı, çərdəklərindən çox rahatlıqla təmizləndi. İçərisinə doldurmaq üçün 1 kilogram ağ gilas üçün mən 10 dənə qoz ləpəsindən istifadə etdim. Qozu çox da iri olmayacaq xırda şəkildə doğrayırıq. Yəni elə doğramaq lazımdır ki, gilasın içərisinə yerləşsin. Qozu doğradıqdan sonra yenidən bir-bir gilaslar götürülür və içərisinə çərdəyin yerinə qoz ləpəsi yerləşdirilir. Gilasın saplağa bitişən hissəsindən açılan dəlik daha geniş olduğu üçün həmin hissədən də qozu gilasın içərisinə yerləşdiririk. Bütün gilasları bu şəkildə içərisini qozla doldururuq. Qozları doldurduqdan sonra şərbətini hazırlayırıq. 1 kilogram gilas üçün 1 kilogram şəkər götürdük. Şəkərin üzərinə 1 stəkan su əlavə edirik. Təpələmə dolu sudur. Və gilasları da, doldurulmuş gilasları da üzərinə əlavə edirib qoyuruq bişməyə. Biraz qaynamağa başladıqda üzərinə kəf yığılır. Həmin kəfi qaşıqla yaxud kəfkirlə sizə necə rahatsa o cürdə kəfini yığıb götürürük. Üzərinə yığılan kəfi götürdükdən sonra mən qozu doğrayarkən bir balacana qozdan qalmışdı və həmin qozu da mürəbbənin üzərinə əlavə etdim. İstəsəniz bunu əlavə etməyə də bilərsiniz. Mən qozun tamını gilasda çox sevdiyim üçün yerdə qalan qozu da əlavə etdim. Ara sıra mürəbbəni bu cür qarışdırırıq, yəni ki, kənarda olan meyvələri içəriyə doğru edirik ki, tamamilə bütün meyvələr bişsin. Bişənə yaxın bir ədəd limonun 1/3 hissəsindən bu cür kəsib götürdüm. Həmin bu hissəni mürəbbənin içərisinə atırıq. Burada limon əvəzinə yarım çay qaşığı qədər limon duzundan da istifadə etmək olar.
Mürəbbəmiz artıq qaynayıb, qatılaşıb, mətləşibdir, pişmək üzrədir. Baxın, bu cür artıq su kimi axmır, tamamilə şirəsi mətləşibdir. Bunu bir nəlbəkinin üzərində, yaxud salfetkanın üzərində yoxlaya bilərsiniz. Bəzən baş parmağın üzərinə töküb, dırnağın üzərində də yoxlayırlar. Ancaq mən bu cür nəlbəkiyə töküb. Əgər su kimi axmırsa, demək, qatlığı mənə yetərlidirsə, mürəbbəni götürürəm. Belə baxdıqda elə görünür ki, şirəsi tamamilə mətləşibdir. Demək, mürəbbəmiz artıq hazırdır, götürə bilərik. Əslində, ağ gilas mürəbbəsinin rəngi açıq sarı rəngdə olmalıdır. Burada isə qozla bişdiyi üçün bir balaca rəngində tüntlük var. Bu da təbii bir haldır. Diqqətlə yaxından baxdıqda görərik ki, bütün gilas dənələrinin içərisində qoz var. Bişərkən çıxmayıbdır. Baxın, bu cür çox qəşəngdə görsənir, dostlar. Belə çox gözəl, dadlı, ləzzətli bir gilas mürəbbəmiz alın, dostlar. Buyurun, sizlər də hazırlayın, nuş edin. Yeni videolardan xəbərdar olmaq üçün abunə olmağı və bəyənməyi də unutmayın.